Hər kəsə salam. Mövsümün çox gözəl mürəbbəsi olan qarpız qabığı mürəbbəsi resepti paylaşıram sizlərlə. Çox gözəl, dadlı, həm xırçılıqlı, həm yup yumşaq, jelbona bənzəyən bu qarpız qabığı mürəbbəsini mütləq hazırlayın. İnanın ki, stolun üstünə qoyacaqsınız, uşaqlarınız gedib gəlib yeyəcək, çox ləzzətlidir. Başlayaq hazırlamağa. İlk öncə belə qarpızı, əlbəttə ki, yeyirik, yəni bundan sonra qabığını atmırıq. Qırmızı hissələrini təmizləyirik və qabığını təmizləyirik. Qırmızı hissəsini saxlaya da bilərsiniz, amma mən o görüntünü sevmirəm, sarı xoşlayıram. Ona görə də qırmızı hissəsini təmizləyirəm. Bu formada qabıqlarını təsirik, qalın qabıq qarpızdan daha gözəl alınır, yəni qalın qabıq qarpızdan etsəs daha məsləhətlidir. Gördüyünüz kimi qabıqları təmizlədim və belə bir alətlə formalı kəsirəm. Yoxdursa bıçaqla da edə bilərsiniz. Bu sadə özü olaraq forma üçündür. Hamsını doğrayıram. İstədiyiniz formada, həm uzunsov, həm kvadrat, istədiyiniz formada kəsə bilərsiniz, doğraya bilərsiniz. Gördüyünüz kimi suyun içərisinə bir çay qaşığı soda əlavə edirəm və qarpız qabığıqlarını bu sodalı suda 5-6 saatımı saxlayıram. Arada gəlib-gəlib qarışdırıram. 5-6 saat qaldı. Arada gedib-gəlib qarışdırdım dediyim kimi və aşından süzürük. Qarpız qabığılarını yaxşıca yuyuruq. Sodalı suda saxladıqdan sonra yaxşıca yumaq lazımdır. Döv -döv -döv -döv. Qabuqları yaxşı yuduqdan sonra qazanda belə bir su qoyuruq. Su qaynamağa başlayanda qarpız qabuqlarını bu suyun içinə əlavə edirik. Yəni nə şərbət etmirik, nə şəkər tozu əlavə etmirik. İlk öncə 2 dəfə qaynadıb suyunu süzürük. Beləcə qaynayır. Təxminən 5-6 dəqiqə bu formada qaynadırıq. Təzədən bunu süzürük, təzədən yenə su qoyuruq, ikinci dəfə. Yəni bu üsulla 2 dəfə qaynadıb suyunu süzürük. Qarpız qabıqlarını 2 dəfə qaynatdıq, süzdük və təzədən qazana 1 litr su əlavə edirik və 1 kilo 200 qram şəkər tozu. Bu şərbət üçün normadır. Mən mühük və bir az limon əlavə etdim. Dad üçün əlbəttə istəyən bir paket vanilin də əlavə edə bilər. Bu formada şərbəti hazırlayırıq. Şərbət qaynamağa başlayanda qarpız qabıqlarını əlavə edirik. Əlbəttə qaynağa düşən də qarpız qabuğlarını əlavə etdim və beləcə qaynadıram. E, deməli hazır olmağını hardan bilirik? İlk öncə ortasından köpüklənərək qaynamağa başlayır. Bu arada əgər sizdə üzərinə kəf çıxsa, yığarsınız. Məndə üzərinə kəf çıxmadı. Ona görə də yığmağa bir şey olmadı. E, bu formada qaynayanda artıq hazırdır. Yəni hər tərəfindən köpüklər, qabartıqlar çıxmalıdır. Məncə illərdir mürəbbə hazırlayanlar bunu daha yaxşı bilərlər. Və onda qeyd etdim ki, şərbətini istəsəz daha çox, qatı istəyirsinizsə daha çox qaynadın. Mənə belə, yəni bəs etdi, yəni mən belə xoşlayıram. Artıq mürəbbəmim hazır oldu. Üzərindən bir neçə saat keçdi, soyudu və bankalara yığıram. Sizə də göstərəcəm indi necə olduğunu. Çox gözəl oldu, rəngi tam istədiyim kimi oldu. Qeyd etdim ki, daha sarı istəyənlər sarı rəng əlavə edə bilərlər. Mən ehtiyac duymadım. İçindən mürəkkəb və limon dilimlərini götürdüm. Bankaları yığıram. Çox gözəl alındı, həqiqətən də. Adətən qarpız qabığı mürəbbəsinin şərbəti az olur, heç bankanın yarısına qədər çatmır. Burada gördüyünüz kimi sizə aydın göstərirəm. Demək olar ki, bankların yuxarısına qədər şərbəti dol oldu. Çox dadlıdır, ləzzətlidir. Hazırlayın, uşaqlarınız çox sevxəcək. Gedib lazımsız, gərəksiz konfetlər alınca elə-belə təbii hazırlayın. İnanın ki, jel bundan seçilməsi çox gözəl olur. Stolun üstünə qoyacaqsınız, gəlib-gəlib konfet əvəzi yeyəcəklər. Bu günlük reseptim bu qədər. Hələlik Allah həmanət olsun. Allah hər kəsin süfrəsini ruzi bərəkətli etsin. Kanalıma dəstək olmağı unutmayın.